Qarabağ torpağının daha bir billur kimi səslərindən, daha bir könülləri xoş edən avazından danışacağıq bugün. Elgiz Əliyev. Bugün evdəkilərə salam onun qonağı olub, onun səmimi etiraflarının şahidi olacaq. Hər vaxtınız xeyir olsun evdəkilərə salam verilişinin daimi tamaşaçıları. Biz yenidən sizin evinizin, ailənizin qonağıyıq. Bugünkü qonağımız da istedadlı muğam ifaçısı Elgiz Əliyevdir. Gedək görək Elgiz bizi kimlərlə necə qarşılayacaq. Yeri gəlmişkən geyinmə görə Kokobaku'ya, saçma makyajıma görə isə hökməyə, bu gözəlliyə görə isə Buta Taca təşəkkür edirəm. Çox sağ olun, var olun. Elgiz, salam, xoş gördük. Salam, necəsiz? Qonaq qəbul edirsiniz? Əlbəttə. Bu aralar heç kəs bir-birinə qonaq getmir, amma biz məcburuq, çünki tamaşaçılar hər həftə istəyirlər evdəkilərə salam verişini görsünlər. Ona görə də çox sağ ol, bugünləri bizi qonaq dəvət elədi. Bəli, dəyərli tamaşaçılar, biz Elgiz Əliyevin evində, ailəsində qonağıq, dostları ilə bir yerdə gedək. İlk dəfədir Elgiz Gilin evində, ailəsində qonağı. Həmişə siz gələsiniz. Bəli, bu günləri Elgizlə bir səmimi söhbətimiz olacaq. Bəli. Elgizi tamaşaçılar daha yaxından tanıyacaqlar. İnşallah. Hamımız Qarabağlıyıq, deyir Elgiz Əliyev. Sevinç və qürurla hər kəlməsini dilə gətirən qonağımız ata ocağına qayıdacağı günü səbirsizliklə gözləyir. Elgiz, bilirəm ki, sən də bizim gözəl Qarabağımızdansan, Ağdam rayonundan, düzdür mü? Gözün aydın olsun, səni də təbrik edirəm. Bu aralar demək olar ki, qonaq getdiyim evlərin əksəriyyəti bizim Ağdamlılarımızdır. Maşallah, çox gözəl səsin var, avazın var. Artıq tamaşaçılar Elgizi 2015-də Muğam müsabiqəsindən çox yaxşı tanıyırlar. Özün danış biraz. Minnətdaram, çox sağ olun Aytəkin xanım. Həqiqətən verilişiniz çox baxımlıdır. Var olasınız. Çox həmişə maraqlı verilişlər eləyirsiniz və göz aydınlığı üçün də çox sağ olun. Həqiqətən hamımızın gözümüz aydın olsun. Təbrikə gəlmişik də belə. Hamımız Qarabağlıyıq, bəli, bu günlərim. Hər birimiz Azərbaycanlı, o 7-dən 77-yə qədər hər birimiz Qarabağlıyıq. Azərbaycanımızın göz aydın olsun. Elgiz, sən tək yaşayırsan Bakıda, yəni valideynlər səhv etməmişsən. Bəli, valideynlərim demək olar ki, qohumların əksəriyyəti valideynlər Ağdam rayonundadılar. Hansı kənddədirlər Elgiz? Bərdədə məskunlaşıblar. Aha, Bərdədə. Sizin də yəni kəndiniz işğal altındaydı. Bəli, mənim ana kəndim Ətiməzlidir. Aha. Amma ata Ağdam rayonunun özündə yaşayırdıq biz Füzuli küçəsində. Siz onda mən belə başa düşdüm ki, Ağdamdan köçkün vaxta çıxmısınız. Bəli, bəli, 93-cü ildə çıxmışıq. Necə xatırlayırsınız həmin günləri? Valla, demək istərdim ki, heç xatırlamaq istəmir adam həmin günləri. Çünki bizim həmin illərdə itkilərimiz də oldu. Mən bir daim itkin düşdü. Sonra həmin dönəmlərdə bir bibim, atamın yanı, biz mama deyirik, bacısı ailəsi ilə bir yerdə şəhid oldular. Yəni, hər şeyimizi itirdik də, məcburi şəkildə biz Ağcabəddinin Qaraxanlı kəndində məskunlaşdıq. Buradan Qaraxanlı Ağcabəddi kəndində salamlayıram. Sonra Bərdədə məskunlaşdıq, Bərdə əhlində salamlayıram. Evinizi, hər şeyinizi qoyduq. Hər şeyimizi, bəli, hər bir şeyimizi itirdik. Amma dövlətimiz sağ olsun, var olsun, yəni bizi evlənə təmin elədi. İndi valideynlər Ağdamdadır, düzdürmü? Bərdədə, Bərdədə. Bərdədə. Buradan salamlayırıq hər biri. Salamlayıram.
ananızı, atanızı. Təbii ki, bu günlərim onlar da bizlə bir yerdə olmalıydılar, ancaq bəli, müəyyən məsələlərə görə bəli. Allah şəfa versin hər birinə, inşallah tezliklə sevindirsinlər bizi. Amin, inşallah. Neçə övladsız ailədə? Üç qardaşıq. Üç qardaşıq, bacı yoxdur. Bacı yoxdur, bəli. Üçünüz də ailəlisiniz, hə? Bəli, üçümüz də ailəliyik. Aha. Bəli. Onlar da burada Bakıda yaşayırlar yoxsa Xeyr, Bərdədə? Xeyr, qardaşımın ikisi də Bərdədə yaşayır. Bərdədə ayında. Sən necə oldu? Maşallah, gözəl səsin var, efirlərdə dinləyirik. Hamıda belə istedad var idi, yoxsa? Məndə demək, bizdə ata tərəfdə olub səs, əmimdə olub, böyük əmimdə, Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Dünyasını dəyişib, Rafiq əmimdə. Ondan demək olar ki, həvəs, o da daha çox həmişə mənə həvəs o verirdi. Sonra atamın dayılarında olubdu, bibilərimdə səsi olubdu. Elə məni ilk olaraq da həmin əmim, biz o Qaraxanlı kəndində yaşayanda həmin əmim gətirdi Bərdə rayonundan. Yəni, əmlərimin dəstəyindən deyərdim ki, musiqi məktəbinə getdim. Neçə yaşın var idi musiqi məktəbinə gedəndə? 11-12 yaşım olardı, 11 yaşım olardı, 10-11 yaşım olardı. Getdim sonra. Demək, elə hardasa 99-cu il idi. Mən gəldim Bakıya, onda pöhrəm müsabiqəsi var idi, pöhrəm müsabiqəsi. Mən gəldim Bakıda, bizim mənim dəyərli ustadım, xalq artisti, rayonda Ramiz Bəşirovdan dərs almışam, salamlayıram Ramiz müəllimi. Bakıda isə Mənsum İbrahimovun xalq artisti şöhrət oldu, mən dəyərli ustadım, salamlayıram. Mənsum müəllimin gəldi, mən Süməm səsimə qulaq asandan sonra məni pöhrə müsabiqəsinə qoşdu və orada birinci yerə çıxdım. Ondan sonra elə mən Süməlim yanda təhsil aldım. Sonra hərbi xidmətə getdim, hərbi xidmətdən qayıdandan sonra Asəf Seynaliyə daxil oldum. Orada da mən Süməlimin demək, himayəsində, dərsində təhsil aldım. Və sonra qatıldım müsabiqələrə. Konservatoriyadan sonra müsabiqə. Elkis, valideynlər, sən evin balaca oğlusun. Balacasıyam, bəli. Nə yaxşı ananı, atanı gətirməmisən özündən bir yerdə? Əslində, yəni mən bura gələndə həqiqətən şəraitim yox idi. Yəni ev eşik hələ ki rayonda verilmişdi bizə. Ona görə də yəni tək yaşamalı oldum. Sonra burada. Ailə qurdum sonra burada. Sonra ailə qurdum. İndi o Ağdamımız alınıbdır. Aha, indi hamı gedəcək inşallah. Hamı gedəcək Ağdama. İnşallah, inşallah. İnşallah. Kengiz özü də çox istəyirdi ki, valideynləri burada olsunlar. Salamlayırıq hər birini. Qonaqlar amma gəlir. Azad bəy, xoş gəlmişsiniz. Gəlin, necəsiniz? Xoş gəlmişsiniz. Mən söhbətinizə mane olmam. Yox, heç xoşdur bizə. Əyləşin. Çünki bilirəm ki, Elgizin ən yaxın doğmalarından biridir Azad müəllim. Qohumsunuz yoxsa necədir sizdə? Dostuq. Dostsuz. Həm də yerlisiz də belə deyək. O da var. Hə? Bilirsiniz, 44-45 günlük müharibə onu göstərdi ki, elə Qarabağı da, Ağdamı da, Laçını da, Kəlbəcəri də, Şuşanı da, Füzulini də, Zəngilanı da, Qubadlını da bütün Azərbaycan xalqı, elə belə deyək də, bütün türk dünyası şəxsən mən Qarabağlıdan az istəmirmiş. Bəli, bəli. Bilirsiniz, bu bir qeyrət məsələsidir, bu bir mənəviyyat məsələsidir. Bunu da şükür olsun Allaha ki, başda ölkə başçısı olmaqla, Ali Baş Komandan olmaqla sanki bir yumurğa çevrildi millət. 7-sindən tutmuş 77-sinə qədər hamı birləşdi. Hamı bir oldu. Və bir daha sübut olundu ki, ən böyük qələbə birlikdən sonraki atılan addımlardır. Və bizim ən böyük qələbəmiz bir olmağımız oldu. Mən hardasa 30 ildir qaşqınlıqla bağlı, evimizin dağılmağı ilə bağlı, torpağımızın işğalı ilə bağlı şeirlər söyləmişəm və mənim repertuarımı da elə əhatə eləyən bu şeirlərdir.
Və mən artıq dəyişməlisiniz repertuarı. 44 günün içində mən məcbur oldum repertuarımı əməlli başlı dəyişim. Aha. Əlbəttə bu asan deyil. Amma hər halda amma xoşdur. Xoşdur. Mənim repertuarımda bir xeyli müddətli yer tutan bir şeir var. Onun qısa variantını söyləyəcəm. Bu böyük Şəhriyarın şeiridir. Can qurban etməyim vaxtı çatıbsa, səndən hansı namərd əsirgiyər can? Başımı qoyaram ayaqlarına, ey ana vətənim, ey Azərbaycan. Sən hüma quşusan kürreyi ərzin, bir cüt qanadındır ipək yelkənin, eşqinə azadlıq canındır sənin, görüm titrəməsin əlində sükan, ey ana vətənim, ey Azərbaycan. Var olsun Azərbaycanımız, hər zaman bəli. Bir olaq, hər zaman xoş xəbərlər eşidək. Elgiz təvazökar adamdır. Mən Elgizdə bir çox keyfiyyətləri özüm üçün tapmışam və sonra da bu mənə sübut olunub ki, mən səhv eləmirəm. Əvvəla Elgizin sənətinə münasibəti. İkincisi, ifa elədiyi mahnıların və muğamların tərkibindəki sözə münasibəti, qəzələ münasibəti. Bilirsiniz, mən səhnə danışığı müəllimiyəm. Ona görə mən belə şeylərə çox fikir verirəm. Bu çox vacib məsələlərdən biridir. Sənətkar oxuyanda onun ifa elədiyi söz, o sözə münasibəti çox vacib şeydir. Elgizi yəqin ki, tamaşaçılara təqdim edən bir ifası oldu muğam müsabiqəsində. Hansı idi Elgiz o? Valla, bu Seygah bizim ruhumuza daha yaxındır. Amma daha çox Şahmalı Kürdoğlu'na Allah rəhmət eləsin, Şahmalı Hacıyevə. Allah rəhmət. Şahmalı Hacıyevin düzdür, estağfurullah, biz Şahmalı Hacıyevin bir faizin necə deyər, oxşada bilsək, nə xoş bizim halımıza. Şahmalı Hacıyevdən bir balaca istəyərdim. Hə, ifa eləyək biz də, bir xatırlayaq. Yoxdur bu rüsvalığın dərdinə dərman, ey təbib. Yoxdur bu rüsvalığın dərdinə dərman, ey təbib. Eynəmə rüsva özün həm qəlbimi qan, ey təbib. Olmaq istərsən əgər asudə qoy rahat məni. Olmaq istərsən əgər asudə qoy rahat məni. Dərdimin yox çarəsinə çünki imkan, ey təbib. Ay öldürüyəbə sən kimi bir dərdi bu dərdim mənim. Gəl Füzuli dərdinim, sanma çox asan, ey təbib. Ay, aman, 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 ey, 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 ey. Çox sağ ol, Elgiz. Elgizin tələbələri var. İstedadlı, Elgiz dedi ki, çox istedadlı tələbələrdir. Mən istəyirəm ki, bir Azad müəllimlə bir yerdə o tələbələri də eşidək. Hə, dəvət eləyək Elgiz. Hər ikisi Avaz müsabiqəsinin qalibləri. Ay, maşallah. Mələk balamız və İsmail balamız. Mən özünə Oh,
Bugün güzel avaz, hoş sedalar yayılacak evlerinize. İlgiz Əliyevin ocağından her birinizin evine onlar salam diyecek. Qarabağ havası, Qarabağ avazı könlünüzü ve könlümüzü hoş edecek. İlgiz, maşallah, tələbələrin çox gözəl çıxış elədi, tamaşaçılar da izlədi, Azad müəllim də deyir ki, maşallah, maşallah, əhsən, çox istedadlı tələbələrim var. İndi dostlar buradadır. Elnur, xoş gördük. Rəvanə, səni də xoş gördük. Hamı bu süfrə arxasında Qarabağlılar əyləşibdir. Hamızı təbrik edirik. Gözünüz aydın olsun deyirik. Doğrudan da yəni bu qələbə xəbərlərini eşitmək xoşdur hər birimizə. Buradan şəhidlərimizə Allahdan rəhmət diləyirik. Analarının əlindən öpürük. Qazilərimizə can sağlığı arzu edirik. Ordumuz möhkəm olsun. Allah onları həmişə var eləsin. Bəli, Ali Baş Komandanımızı var eləsin. Hər birinizə təşəkkür edirəm ki, bu günləri buradasınız, bizlə bərabərsiniz. Əlbəttə ki, müəyyən səbəblərə görə biz bir yerə toplaşa bilmirik, çox bir-birimizlə qonaq gedib gələ bilmirik, münasibət saxlaya bilmirik. Yəni, müvəqqətidir, inşallah tezliklə bu bəla da bizim başımızın üstündən gedər, artıq qayıdarıq normal yaşadığımız, əvvəlcə yaşayırdıq o həyata. Amma bunun üçün biz özümüz də, düzdür mü? Kömək olmalıyıq, çünki özümüzü qorumalıyıq, ətrafımızdakı doğmalarımızı, əzizlərimizi qorumalıyıq. Elnur, Elgizlə sənətdə dostluğunuz yəni var, yoxsa necə? Elgiz, ilk öncə mən də salamlayıram tamaşaçılarımızı. Elgizlə biz çoxdan tanışıq, hətta deyərdim, biz tələbə yoldaşı da olmuşuq Milli Konservatoriyada da. Elgiz, necə deyim, öz yerini bilən, öz işini bilən, dostluğa sadiq bir insandır həqiqətən. Son zamanlardakı, maşallah, Elgizin yəni bir-birindən ardıcıl, necə deyim, repertuarına diqqət yetirsək, yəni öz yaşları arasında ən fəal, yəni öndə olan və öz repertuarını artıran bir sənətçi bizim dostumuzdur, qardaşımızdır. Bilmem, bilənlər bilir, bilməyənlər də bilsin ki, Rəvanə də bizim Kəlbəcərbəli rayonumuzdandır. Elgizlə yəqin ki, sənətdə bir müsabiqədə olmuşsunuz yoxsa? Biz bəli, bakalavr Azərbaycan Milli Konservatoriyasında bakalavrda 4 il qrup yoldaşı olmuşuq, yəni eyni təhsil almışıq. İlk öncə salamlayıram bütün qonaqlarımızı, biz izləyən televiziya tamaşaçılarımızı və bu qələbəmiz münasibətinə sizin sözünüzə qüvvət, xalqımıza göz aydınlığı verirəm. Və bugün biz əziz sənət yoldaşımız, gözəl sənət dostumuz Elgizin evindəyik və arzu edirəm ki, inşallah bu qonaqlıq, bu süfrələr Qarabağımızda inşallah tez bir zamanda açılsın. Gedək orada tamaşaçılarımızı salamlayıq. Və mən bayaqda diqqət edirəm Azad müəllimdə, Elgiz, necə deyim, xoş sözlər sənin barəndə danışdı, sənət dostlarında danışdı. Nə gözəl ki, Azad mən bu hörməti sənətdə qazanırlar. Yəni, hər adama nəsib deyil. Yəni, kimsə, onun sənət dostları, ondan böyük insanlar onun haqqında gözəl sözlər desin. Çox doğru deyirsiniz. Yəni, sənət adamları əvvəla o sənətçilərlə daha mehriban olurlar ki, o sənətçi öz sənətinə hörmət edəndir. Bəli. Yəni, görürsən ki, bu adam sənətinə hörmət edir, sən istər-istəməz ona hörmət edirsən. Üstəgəl ki, özündən sonra gənclər yetişdirir. Bizim Qarabağ muğam sənətinin
bir kolunu sanki inkişaf elətdirməklə məşğul olur Elgiz. Özün, öz canında, öz sənətində o məktəbi ciddi surətdə, fundamental surətdə yaşadır, inkişaf elətdirir. Bunlar hamısı təbii ki bizi sevindirir və eyni zamanda biz fəxr edirik ki, bütün bu dediyimiz keyfiyyətlər bizim yaxın dostumuzda var. Yəni. Bəh, nə gözəl sözlər söylənir. Deyirəm ki, bir halda ki, tarımız, kəmanımız buradadır, bizim dəyərli sənətkarlarımız buradadır, Azad müəllim buradadır. Azad müəllim, mən istəyirəm ki, analarımıza bir gözəl şeir həsr edək və bizim bu sənət dostlarımız da gözəl ifalar etsin. Əgər bütün bəşəriyyət ədüv canım ola, ürək siqut eləməz aldığı mətanətdən, ricavi xöffə məkan vermərəm gər alimlər min ildə vəz edələr dəhşəti qiyamətdən. Pələnglər tuta dövrüm çəkinmərəm əsla və ya ki vəd edələr dövləti cəhanı mənə ki bir kəsə baş əyib izimi bəyan eyliyim əylmərəm nə ki yer versələr səmanı mənə. Yanımda gər dura cəllat əlində şəmşiri ölüm gücü ilə hökmədə olan təslim əylmərəm yenə haşa, ölüm nədir ki, onun gücü ilə xalqa həqiranə eyliyim təzim. Cahanda yox, elə bir qüvvə ki, baş əyim ona mən. Fəqət, nə güclü, zəif bir vücud var yahu, ki hazıram yıxılıb xaki payına hər gün, öpüm ayağından iczilə. Kimdir o, nədir o, ana? Ana, o adın qabağında bir qul tək həmişə səcdədə olmaq mənə fəxarətdir. Onun əli ilə bəla bəhrinə yuvarlansam, yenə xəyal elərəm bəzm istirahətdir. Əs ey külək, bağır ey bəhri bi aman, ləpələn, atıl cəhana səni ildirim, alış, parla, gürulda tağ səmavi, gürulda, çatla, dağıl, sön ey günəş, yağışın yağdır ey bulut, ağla, bunlar mənə əsər eylərmi? Mütləqə yox, yox. Fəqət ana, o pak bağrına bassın məni, desin lay lay, təbəssüm oynadaraq titriyən dodağında, bütün vücudum əsər, ruhum eyliyər pərvaz, yatar, ölər bədənim, nitqimdən düşər bir söz. Ana, ana, sənə mən rahibəm itayətdə. Sağ ol, Allah'ım. Gecəyə yuxusuz qalanım. Gecə yuxusuz qalanıyam, könlümə laylay çalanım. Günü gündən solanıyam, anama qurban olum. Sevincimə həmdəm olan, hər dərdimə mərhəm olan. Bircə fikri tək mən olan, anama qurban olum. Ruhun əynində səni, ruhun qəlbimdə mənim. Sağ ol. Ana, ana kər çəkilməyəm, əliyən çiğnimlə mənim, anam, anam, anam gəl. Anam, anam, anam gəl, gəl halıma yanan gəl. Ey, ey, yer, yer, canım, bir kimsənə tapmadım, sənə sığınaram gəl. Oh,
Sağ ol, sen atıyorum. Çok sağ ol. Anasız olmasın ömrü heç kəsin. Anasız olmasın ömrü heç kəsin. Dünya bir yanadır, o bir yanadır. Uca dağ zirvəsi, qoy inciməsin. Uca dağ zirvəsi qoy inciməsin. Dünyanın paytaxtı ana qəlbidir. Əzim alayır. Əzim ana yerin, görməyək bir xəta yerin. Deyirəm ay dostlar, vallah 100,000 canla yanan olsa verməz bir qoca ana yerin. Çiçəyidir arzu diləyim, kaş arzum diləyim olaydı mana. Ürəyin döyünüb zəif vuranda, kaş döyünən ürəyin olaydı mana, olaydı mana. Nigaran qalanda ana baladan. Ey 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 ey. Nigaran qalanda ana baladan, ona qurban deyər dövlətdə maldan. Mən qurban demirəm dünya malından.
belə kaş özüm qurbanın olaydım ana. Aman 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 ayda hadi be dede. Çok sağ olun, var olun, teşekkür ederiz. Bütün analarımızın ellerinden öpürük. Allah var eləsin bizim valideynlerimizi. Evet. Evlerimiz aksakalsız, ağbıçaksız heç zaman olmasın. Yaxşı ki varmızdılar, yaxşı ki varlar. Allah herkesə can sağlığı için arz edirik. Çok sağ olun. Ne yaxşı ki bugünkü gündə bax dostlar burada əyləşibdi. Mən bir daha vurğulamaq istəyirəm. Nurlan Cəbizadəni, bizim ağ suyumuzun, gözəl rayonumuz ağ suyun fəxridir, Azərbaycanımızın fəxridir. Gözəl sənətkarımızdır. Onun ustadı Malik müəllimi salamlayıram, Malik Mənsurovu. Və dəyərli sənətkarımız, gözəl mənim qardaşım, dəyərli qardaşım, Oqtay qardaşım salamlayıram bir daha. Barmaqlarınız var olsun, Oqtay Şərif olun. Bəli. Allah sizi var eləsin. Çox sağ olun. Bütün dostlara təşəkkür edirik. Doğrudan da bizə xoş oldu. Bugünləri biz ilk dəfədir. Elgizin evində, ailəsində qonağıq, dostlarıyla bir yerdə. Azad müəllimə də təşəkkür edirik. Elnura da, Rəvaniyə də, bizim musiqiçi dostlarımıza da çox sağ olun, var olun ki, bu günləri Elgizə dəstək oldunuz. İnanıram ki, tamaşaçılar diqqətlə bizi izlədi. Var olsun bütün tamaşaçılarımıza ki, hər zaman evdəkilərə salam verilişini sevə-sevə izləyirlər. Çox sağ olun. Amma sonunda Elgiz, yenidən sənlə bir gözəl ifa canlı bir ifa eşidək. Elə bu ifa ilə də tamaşaçılarla sağollaşaq. Qara tellər, qara tellər, qapqaradır, qara tellər, yar kəllümü qaraya tellər, qıvrılanda qara tellər, qara tellər. Gel seni gel ama gel.
Cahanda can alan çoxdur, sənin tək can alan yoxdur. Əcaib hala düştüm, nazı gəmzəndən nigarım. Nə bir yolluq çıxır canım, nə sağlam məndə can yoxdur. Məsəl var söylərlər, ölmüşəm bir ağlayan yoxdur. Vətənə can deyən Azərbaycan oğulları,
qəhrəmanlıqları ilə 44 gündə tarix yazan Azərbaycan igidləri. Hələ çox mahnılarda, çox ifalarda sizdən bəhs edib igidliyiniz tərənnüm olunacaq. Sizin sayənizdə o gün bugündür deyib ifalarımız Qarabağda canlı-canlı səslənəcək. Təbii ki, ifaların hər kəlməsində, hər misrasında siz olacaqsınız, vətən oğulları, vətənin tarix yazan igidləri.